Kimya elmləri üzrə fəlsəfə doktoru. 10 il məsərin və monoqrafiyanın müəllifi. İngiliz, fransız və rus dillərinə hakimdir. Bir tərəfdir. Azərbaycan Gənclər Təşkilatları Milli Şurasının sədri. İctimai televiziya və radio yayımları şirkətinin yayım şurasının üzvü. Milli Məclisin 3-cü, 4-cü və 5-ci çağırış deputatı olub. Diasporlu iş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradov öz zəfərə nəzərini bizimlə paylaşacaq. Beləcə 1 oktyabr günündə bizə yaxın və eyni zamanda uzaq Çex Respublikasındakı bu meydan boşaldı. Bu ayaqqabılar, boynu bükmüş oyuncaqlar tək başına qaldılar. Qaldılar ki, demokratiya beşiyi sayılan Avropaya evində uyduğu zaman qanla qəltan olan balalarımızın fəryadını çatdırsınlar. Qaldılar ki, dünyanın hökümlü baş bilənlərini Azərbaycana münasibətdə ikili-üçlü standartları necə bahanə etmələrinə görə ittiham etsinlər. Uşaq hüquqlarına sayğıdan barbar bağıran qoca qeytənin üzünə raketlər, mərmilər, alovlar içində necə yandıqlarını, onları meydanda yalnız buraxdıqlarını şillə kimi çırpsınlar. Bu, həm yerlərimizin Gəncə terroruna etirazı, susan qüvvələrə üsyanı idi. O oktyabr günündə bu meydan simvolik boşalsa da, Azərbaycan bayrağı altında birləşərək, od içində yanan odlar yurdumuzun həqiqətləri, və qəlbi buz kimi soyuq siyasətçilər haqda durmadan hayqıranların səsi gündən günə çoxaldı. Dünyaya səpələnsə də, dünyası ilə Azərbaycan qalan diasporamız bir daha meydanları erməni pərəstlərə boş buraxmadı. Ermənilərin provokasiyası həm iyul ayında, həm ondan sonra sentyabr ayında bizə onu göstərdi ki, biz bu işlərə hazır olmalıydıq və bizim diasporamızda bu fürsətdən istifadə olan hər birinə dərin təşəkkürüm bildirmək istəyirəm. Əsas güc və qüvvə onlardı. Biz sadəcə olaraq dövlət qurumu olaraq onların texniki, müəyyən qədər mənəvi dəstək veririk və bu dəstəyi də biz davam elətdiririk. Yəni demək istəyirəm ki, iyul ayında başlayan təhribat ermənilər tərəfindən Tovuz hadisələrini mən nəzərdə tuturam. Təxminən 30 ölkədə bizim diasporamız həmin anda, yəni 3 gün ərzində müxtəlif mitinqlər həyata keçirdi. Haradakı bir ya iki Azərbaycanlı varsa, bizim belə ölkələr var ki, iki Azərbaycanlı yaşayır orada. Orada da, hətta orada da bizim Azərbaycanlarımız öz sözünü dedilər. Əllərinə bir plakat götürüb gedirdilər küçənin ortasında və Qarabağ azaddır, Şuşa azaddır bu şüarlarla. Təbii ki, bu çox böyük həyəcanlı məqamlar idi.
Və bu mitinglər təbii ki, erməni diasporasını çox gözlənilməz bir vəziyyətə saldı. Azərbaycan diasporu yalnız Ermənistan deyil, illərdir dünyada onların yalanlarını sağa-sola tirajlayanları da gözlənilməz vəziyyətə saldı. Bizi zəfərə aparan o 44 gündə ölkə rəhbərlərinə, parlament üzvlərinə, BMT, Avropa Şurası və digər beynəlxalq qurumlara 23 dildə 500-dən artıq bəyanat göndərildi. Təkcə Avropa Parlamentinin üzvlərinə 775 bəyanat çatdırıldı. Müxtəlif ölkələrin 641 parlament üzvünə isə etiraz sənədi göndərildi. Nəticə özünü gözlətmədi. Bu illəri 7 şəhərdə 5 ştata əhatə edən Amerika Birləşmiş Ştatlarında bizim icmamız nail oldu ki, həmin şəhərlərin merləri, onlarda şəhər şurası deyirlər, Xocalı soyqırımı günü 26 fevral qeyd eləmək üçün xüsusi bir hüquqi bir sənəd hazırlandı, proclamation deyirlər o sənədə və bu sənədə görə də orada yazılan istiqamətlərdən biri olmuşdu ki, Amerikada yaşayan Azərbaycan icması da, onların yaxınları da Xocalı soyqırım məruz qalıblar və Amerika icması Azərbaycan icmasına öz dərin hüzurunu deyir və bildirir ki, bundan sonra hər il 26 fevral məhz həmin Xocalıda həlak olan insanların soyqırımıdır. Azərbaycanın haqq səsinin belə yüksəkdən gəlməsi, ermənilər də bahəm, onların havadarlarının da keyfinə əməlli başdı pozdu. Axı yalan, timsah gözyaşları, iftira, hay-həşir üzərində qurulan təbliğat maşınları büdrəməyə başladı. Artıq Moskva da gözyaşlarına inanmırdı. Və miski, biçarə erməni stereotipinin arxasındakı aqressiya üzə çıxdı. Dinc miting edən soydaşlarımıza, Azərbaycana səfər edərək dəstəyini bir üzə verən, ya sadəcə haqq səsimizə qulaq asan hər kəsə qarşı ciddi təhdidlər başladı. O ki, qaldı təhdidlərlə bağlı, mən sizə deyim, siz bilirsiniz ki, bir neçə hadisə baş verdi. Onun biri Los Angeles-də konsulluğun qarşısındaydı. Bizim 14 nəfər Azərbaycanımız xəsarət aldı. Yeri gəlmişəm, möhtərəm cənab prezidentin tapşırığı ilə hər bir kəsə Azərbaycan dövləti həm kompensasiya və eyni zamanda digər hüquqi və texniki, yəni səhiyyə ilə bağlı məsələlərdə Azərbaycan dövləti onların yanında oldu. İkincisi, bizim Belçika və Niderland səfirinin qarşısında olan qarşıdurma. Hər üç halda müəyyən bir məsələ Varşavada da oldu, amma mən sizə deyim, Varşavada sizin üçün maraqlı gələr. Yəni, Polşada da ermənilərin sayı kifayət qədər var, Azərbaycanlıların da sayı var. Amma buna baxmayaraq, ümumiyyətcə, hər bir paytaxtda Azərbaycan diasporasının keçirdiyi kütləvi tədbirlər hamısı razılıq əsasında olur. Ermənilər bunu əksər halada eləmirlər. Və belə bir hadisə də bizim Varşavada, bizim səfirliyimizin qarşısında cəhd oldu və Azərbaycan diasporasının fəallığı nəticəsində onlar səfirliyə yaxınlaşa da bilmədilər və sonradan artıq polis və digər qurumlar bu işə qatışdı. Əksinə isə, Parisdə isə polis ola-ola bizim səfirliyin həm qapısına, həm divarlarına müxtəlif nalayiq sözlər, vandalizm aktarı həyata keçirmişlər. Orada da ilk dəfə olaraq Azərbaycan diasporasının tarixində Parisdə bizim azərbaycanlı fəallarımız, təbii ki, onlar Fransanın müxtəlif şəhərlərində yaşayan azərbaycanlarımız idi. Onlar ilk dəfə olaraq Ermənistan səfirliyin qarşısında Parisdə kütləvi bir aksiya keçirmişlər. Dinc plakatlarla, marifləndirmə buklet və lifletləri ilə və razılıq əsasında həm Paris şəhər meriyasının, həm eyni zamanda digər qurumlardan da razılıq. Yəni, bu fərqi biz başa düşməliyik. Əgər vətəndardadırsa, sənin siyasi düşüncələrini, hansı ölkədə yaşadığını, necə çalışdığını və kimə çalışdığını heç bir fərqi yoxdur. Çünki milli birlik zamanıdır. Bu birliyi təmin etmək, koordinasiya yaratmaq və nəzarətdə saxlamaqsa, kənardan göründüyü kimi asan məsələ deyildi, hətta qəlizdən qəlizliydi. Haqlı durumdaykən haqsız duruma düşməmək, şüarları, sloganları, müraciətləri incələmək,
diasporun hər bir üzvü ilə davamlı informasiya mübadiləsi formatını saxlamaq lazım idi. Bu məqsədlə, Zəfərin 44 günündə 60 ölkədən minlərlə soydaşımızın qatıldığı 300-dən çox video konferans təşkil olundu. Komitənin nəzdindəki Diaspor TV və Diaspor FM də bu əlaqə zəncirini daha da möhkəmləndirmək üçün əsr rupor rolunu oynadı. Çünki... Baxın, sizin müəyyən qədər fərqli fikirləriniz ola bilər. Amma biz bir gün hər birimiz, hər şey vətən üçün, hər şey Azərbaycan üçün, hər şey Qarabağ üçün biz bu işi davam elətdirməliyik. Çünki biz bilirik, bizim mənfur düşmənlərimizin balaca bir hissəsində hələ də bu revanşist fikirlər var və biz bunu hiss edirik xaricdə də. Amma buna baxmayaraq, biz hər zaman bizim diasporamıza müraciət edirik ki, onlar hər zaman qanun, hüquq, yaşadığı ölkələrin mentalitetini, mədəniyyətini mütləq nəzərə alsınlar və fəaliyyətlərini də məhz bu cür qursunlar. Azərbaycanın 44 günlük savaşında həm çərçivələrimiz, həm də hədəflərimiz çox konkret idi. Eynən qazandığımız zəfər kimi. Axı bizim başqasının torpağının 1 millimetrində belə gözümüz yoxdur. Amma təəssüf ki, bəzi xarici və daxili bədxalqların ölüm bayquşları kimi ağız-ağıza verib, bizə təlqin etmək və ruhdan salmaq istədiyi dırnaqarası tezislər vardı. Məsələn, biz kiçik ölkəyik, dünya güclərinin qarşısında necə duruş gətirəcəyik? Yaxud, Amerika Birləşmiş Ştatlarının başı seçkilərə qarışıb, bitəndə baxarıq. O boyda Rusiya var, bizə yalnız bir yerə qədər müharibə etməyə izin verəcəklər, sonra yumruqlarını göstərərlər. Bu idi tezislər. 44 günlük savaş çoxdan bitdi. Biz qürurumuzla, cəsarətimizlə, mərdliyimizlə hər təzyiqə duruş gətirdik. Qarabağı yalnız Birləşmiş Millətlər Təşkilatının 4 qətnaməsində de-yure olaraq bizimki saxlamaq istəyənlərin planları suya düşdü. Qarabağ de-yure-də, de-facto da hər qarışına qədər bizimdir. Bu deyilmi idi bizim ən ümid arzumuz? İndi isə ən önəmlisi populistlərə, düşmən fərziyyələrinə uymamaqdır. Biraz səbr edək, torpaqlarımızın minalardan tam təmizləməsini, infrastrukturların bərqərar olmasını gözləyək. Siyasət nə sosial mediyadakı çeşidli analizlərə uyar, nə şahmatdakı gedişlərə, nə də bizim xəyal dünyamıza. Bunu bizə ən yaxşı, nəyi necə, nə vaxt etmək lazım olduğunu mən bilirəm deyə və həm gedişatda, həm də nəticədə bariz göstərən Prezident İlham Əliyev oldu. Elə yumruqdan söz düşmüşkən, o dövrdən yadda qalan bircə yumruq oldu. Ali Başkomandanın dəmir yumruğu. Eşq olsun bizim əskərlərimizə. Bax, belə ordu yaratmışıq. Bu yumruq, elə-belə yumruq deyil. Bu yumruq, birliyimizin rəmzi. Bax, bugün Azərbaycan xalqı bu yumruq kimi birləşir. Dəmir yumruqla düşmənin başını əzir. İnanın mənə ki, biz bu bir ildən biraz çox olan zamanda elə bizim duyğularımız var ki, biz yaxın ki, onunla bağlı xüsusi olaraq danışmalıyıq, deməliyik. İndi biz, cənab prezident tapşırığı var, biz yeni bir mərhələdəyik. O mərhələdə Azərbaycançılıq ideyasını daha da inkişaf etdirmək, Azərbaycanın multikultural dəyərlərini daha da aşılamaq, xarici mətbuatla daha sıx işləmək, elm adamlarını Azərbaycana gətirmək. Hamısını maraqlandıran bir nömrəli sualdır. Pandemiya qutaran kimi biz necə gələcəyik, biz istəyirik, mütləq gedək, görək, belə məsələlər var, amma pandemiyadır. Yəni, demək olar ki, əksər suallar ondan bağlıdır. Həm peşə baxımından, yəni elə adamlar var ki, peşələri uyğundur, istəyirlər, özləri də bir dəstək olsunlar. Yeri gəlmişkən vurğulamaq istəyirəm ki, həm müharibə zamanında, həm pandemiya zamanında bizim həm Rusiyada fəaliyyət göstərən diasporamız, həm Amerika Birləşmiş Ştatlarında fəaliyyət göstərən. Təkcə Amerika Birləşmiş Ştatlarından 300-dən çox bizim şəhid ailəsinə yardım olunmuş. Təkcə bir Amerikadan, onların arzusu oydu. Belə arzusu olanlar çox idi. Soydaşlarımız adlarının çəkilməsini belə istəmədən. Orduya, yaralı əskərlərə, şəhid ailələrinə, evləri dağılan dinç sakinlərə, həlak olanların ailələrinə humanitar yardımlar göndərirdilər. Aralarında elələri vardı ki, heç zaman Azərbaycanda olmamışdılar. Onlar əslində bizim cəbhənin görünməz qəhrəmanları idilər. Amma yox, veriliş boyu baxdığımız kadrlarda kifayət qədər gördüyü onları, xaricdəki karyeralarını, təhsillərini, gələcəklərini heç düşünmədən haqq səsimizi dünyaya çatdırmaq üçün əlindən gələni edən azərbaycanlarımızı,
Uzaqdan baxana döyüş asan gəlməsin. Biz burada öz vətənimizdə, Bakıda, evimizdə təhlükəsiz şərait deyildik və aksiya etmək daha asan idi. Amma 10, 20, 30 nəfərlə 1000, 2000-lik agresiv erməni kütləsinə qarşı durmaq olduqca çətindir. Buna həm cəsur ürək, həm də dəqiq hesablanmış taktik gedişlər lazım idi. Bizimkilər bunu bacardılar. Bu yeni nəsil ki, heç bir zaman Qarabağda olmayıb, heç bir zaman müharibə görməyib, heç bir zaman, belə deyək ki, ermənilərlə açıq yüz-yüzə gəlməyib, amma küçələrdə, konferanslarda, mətbuat konferanslarda yüz-yüzə gələrək, çox böyük cəsarətlə, çox böyük inamla, Azərbaycana inanaraq, Azərbaycan dövlətinə inanaraq, möhtərəm cənab prezidentin siyasətinə inanaraq, üzə gələrək. Yəni, mən o gənclərdə bir dəqiqədə bir tərəddüd görmədim. Mən sizə Los Angeles-i dedim. Yəni, Los Angeles-də, Kaliforniyada 600 mindən çox erməni yaşayır. Amma bizim o icmamız orada yoxdur. Amma insanlar gəldilər və konsulluqla, orada balaca bir konsulluğumuz var onun qarşısında. Eyni cür digər, mən sizə minlərlə belə bir misal gətirə bilərəm, amma bizim vaxtımız ona çatmaz. Onu bildirmək istəyirəm ki, bu o qədər təbii istər idi ki, insanların. Yəni, bunu xüsusən olaraq, sən bəlkə saatlarla danışsan, izah eləsən, buna nail ola bilməzsən. Amma insanların Azərbaycanın ürəyində olan o sevgi, Azərbaycana dəstək, Azərbaycana inam, bu heç bir diaspora arada yox. Bizim diasporanın işin 70%-i biz təbii ki, cəmiyyətə, ictimaiyyətə çatdırırıq. Amma 30% hissəsini də zaman gəldikcə biz açıqlayırıq. Ona görə ki, burada yenə deyirəm, taktiki və strateji addımları var ki, onların təməli bir gün qoyulub və biz onu bir gün sizə deyə bilərik. Amma onun nəticəsi və effekti bir ay, iki aydan sonra olacaq. Möhtərəm cənab prezidentin Dünya Azərbaycanın qurultayında, hər bir qurultayda xüsusi bir hədd üzrə bir çıxış olurdu hər zaman. Bu çıxış da bununla bağlı idi ki, birinci bizim uğur qazanmaq üçün həyata keçirdiyimiz hərəkətlər ondan ibarət olmalıdır ki, biz birliyə nail olaq. Diaspora arasında olan müxtəlif söz-söhbətlərin, müxtəlif intriqaların qarşısı alınmalıdır. Beyin axını və beyin axın qarşısı alınması üçün hansı tədbirlər görməlidir. Və yəni bu klassik diasporanın belə deyək ki, sütunlarıdır. Bunun üçün də biz leadership proqramını təsis etdik. Bu proqrama əsasən təkcə diasporada olan insanlar yox, ümumiyyətcə, xaricdə yaşayan bizim azərbaycanlılarımız ki, onlar təxminən 50 yaşına qədər biz belə bir yaş cenzi qoymuşduq. 50 yaşına qədər uğur qazanan, müxtəlif sahələrdə uğur qazanan gənclər və yaxud da yaşlı adamlar, insanlar, azərbaycanlılar. Onlar Azərbaycana dəvət olunur və bir həftə ərzində sahələri üzrə, onları maraqlandıran sahə üzrə. Və eyni zamanda onlar burada yüksək rütbəli dövlət məmurları ilə, yəni nazirlərlə, administrasiyada şöbə müdürləri ilə görüşlər keçirildi və bu görüşlər əsasən onlar artıq silahlandılar. Kim deyir ki, dünya savaşlardan yorulub və sülh istəyir? Boş xülyadır. Dünya baş bilənləri, kiçik dövlətləri bir-birinə qatmaq üçün həmişə təhdidədir. Odur ki, bizim də silahımız həmişə əlimizdə olmalıdır. Anlayanı sülh, anlamayanı 44 gündə olduğu kimi güc dili ilə yerində oturtmaq üçün. Gücdən söz düşmüşkən, aksiyalarımız zamanı dostlar da yanımızda idilər. Türkiyə, İsrail, Pakistan, Ukrayna. Bəs xaricdə yetərincə kompakt yaşayan İran azərbaycanlılarımız necə? Onlarla bu prosesi necə koordinasiya etdik? Bu sual da bizə çox tez-tez verilir. Bu baxımdan ki, siz bilirsiniz, bizim ümumi bizim azərbaycanlıların sayı 50 milyondan çoxdur. Onların 10 milyondan çoxu Azərbaycanda yaşayır.
Onların böyük bir hissəsi İranda yaşayır. Eyni zamanda İran Azərbaycanlıları var ki, onlar İranda yox, digər ölkələrdə yaşayır. Amerika Birləşmiş Ştatlarında, Rusiya və təbii ki, biz hər zaman onlardan dəstəyini hiss edirik. Hər zaman o dəstəyi biz görürük. Və mən sizə bildirmək istəyirəm ki, burada mən Türk diasporasında xüsusi vurğulamaq istəyirəm. Çünki bizim eyni qurumda Türkiyədə fəaliyyət göstərir, YTB adlanılır və onlar nəinki deyək ki, bizim birgə fəaliyyətimiz, birgə tədbirlərimiz, amma eyni zamanda Gəncəni və Bərdəni bombalayanda ermənilər, Abdullah bəy Erən, YTB qurumun başqanı da Azərbaycanda oldu və biz birlikdə Gəncədə oldu. Bütün dünya mətbuatına və dünyada yaşayan, fəaliyyət göstərən Türk icmasına müraciət də olundu. Təkcə bu Xocalı il dönümü ərəfəsində Avropada demək olar ki, bütün məscidlərdə xüsusi dualar oxundu bu 3 gün ərzində. Və mən burada xüsusi onların rolunu vurğulamaq istəyirəm. Çünki biz hər zaman birgə fəaliyyət göstərmişik və bundan sonra da göstərəcəyik. Burada yaşayan bizim icmalarımız ki var, onlar da əslində diasporadılar. Və onların da çox böyük, istər Rus icması, istər Yahudi icması, burada yaşayan, Azərbaycanda işləyən, Balqar icması, Ukrayna icması, onları da xüsusi vurğulamaq istəyirəm. Çünki onlar da öz bəyanatları ilə, dünya ictimaiyyətlərinə müraciəti ilə ki, baxın, Azərbaycanda belə bir tarlantlıq var. Azərbaycanda müxtəlif xalqların nümayəndələri birgə fəaliyyət göstərə bilir. Müxtəlif dini ibadətlərin həyata keçirilməsi üçün və konvensiyanın şərait yaradılıb Azərbaycanda. Və bu baxımdan da yəni burada bir vəhdət var. Nə qədər çox biz diasporamıza dəstək oluruqsa, o qədər yaxşı əməkdaşlıq olur buradakı olan diaspora və xaricdə olan bizim diasporamız arasında. Bu çox vacibdir. Bizim bir çox bir-birimizdən öyrənən və bir-birimizə dəstək olan istiqamətlər var. İndi biz hamımız öyrənəcək və dəstək olacaq çağdayıq. Vəzifəli, vəzifəsiz. İmkanlı, imkansız. Təcrübəli, yoxsa gənc. Heç fərq etməz. Sadəcə Azərbaycanlı olduğumuz üçün bir-birimizə həm xaricdə, həm də daxildə dayaq olmaq çağında. Çünki diaspor, müxtəlif ölkələrdə yaşasaq da ümumi vətən uğrunda birlik, bərabərlik qurmaq. Müxtəlif istiqamətlərə baxsaq da eyni hədəfə vurmaq bacarığıdır. 44 günlük savaş və zəfər tarixçəmiz bunu necə bacardığımızı həm bizə, həm də dünyaya göstərdi. Bəs bundan sonra necə? Bundan sonra da bacarmalıyıq. Çünki irəlidə bizim bu birliyimiz üçün çox darıxmış və hamımızı əl-ələ, qucaq-qucağa verərək gözləyən Qarabağa böyük qayıdış var. Bütün dünyada yaşayan Azərbaycanlıların bir nömrəli arzusu Qarabağa qayıtmaq idi. Vətənimə doğrudan da uzaqdayım. Bəlkə bu qədər ona görə misindim, bu qədər ona görə kövrəyəm. Amma Azərbaycan mənim ürəyimin hər əsəntilidir. Mənim yuxularımda hər gecə mən də oradaydım və orada mamayı bulağının yanında 12 yaşlı xatirəni hər gecə görürdüm. Çünki mən onu orada qoyub gəlmişdim. Mən orada o qızı yenə tapdım. Ona qovuşdum. Da yanımdakılar dedim ki, bax, Şuşa necə qarşılayır bizi. Və o bilir ki, mən gəlmişəm. Günəşi ilə isidir məni. Qoymuruşum bəyə.